İtaliyanın Nazirlər Şurasının sədri Mario Draghi prezident İlham Əliyevə zəng edib. Telefon söhbəti zamanı bu il Azərbaycan ilə İtaliya arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyinin qeyd olunduğu bildirilib. Bu müddət ərzində münasibətlərin strateji tərəfdaşlıq səviyyəsinə yüksəldilməsindən məmnunluq ifadə olunub. Söhbət əsnasında enerji sahəsində əməkdaşlıqda Cənub Qaz dəhlizi və onun tərkib hissəsi olan Trans-Adriatik boru Qazq-İtalyan əməkdaşlığının əhəmiyyəti vurğulanıb. Qeyd olunub ki, Azərbaycan İtaliyanın neft təchizatında 1-ci, qaz təchizatında isə 3-cü yer tutur. Telefon danışığı zamanı mədəniyyət və təhsil sahələrində həyata keçirilən uğurlu əməkdaşlıq layihələri müzakirə olunub və xüsusilə Bakıda İtaliya-Azərbaycan universitetinin yaradılmasının əhəmiyyəti vurğulanıb. Telefon söhbəti zamanı regional məsələlər, o cümlədən Ukraynada cəryan edən hadisələr ətrafında fikir mübadiləsi aparılıb.